Mən etdim, siz də edin. 4 yumurta, 150 qram şəkər. Birlikdə qarışdırırıq. 1 çimdik duz, 1 paket vanil, 150 ml bitki yağı, 580 qram un, 1 paket qabartma tozu. Unumuzu az-az əlavə edirik. Ərzaqların dəqiq miqdarını videonun alt hissəsində qeyd edəcəm. Xəmirimizi 2 hissəyə ayırırıq. 2 xörək qaşığı kakao, 2 xörək qaşığı süd. Südümüzü az-az əlavə edirik. Yumşaq xəmir olur. Hər iki xəmiri eyni bərabər hissəyə ayırırıq. 4 xəmiri bir-birinin üzərinə qoyub yayırıq. Əvvəlcədən isitdiyimiz 180 dərəcəli sobada bişiririk. Bişib soyduqdan sonra üzərinə bal çəkirik. İstəsəniz cem əlavə edə bilərsiniz. Sonra kakos dökürük. Hazırlayan hər kəsə nuş olsun. İzlədiyiniz üçün təşəkkürlər.